Bəli, çox təəssüf ki, Ermənistan tərəfdən belə bir kampaniya başlanıb, Azərbaycan etnik təmizlənmədə ittiham olunur. Erməni diasporası bu işə qoşulub, lobbilər bu işə qoşulub. Erməni siyasətçilər, iqtidarlı, müxalifətli, politoloqlar, jurnalistlər, bütövlükdə Erməni cəmiyyəti hal-hazırda Azərbaycana qarşı belə haqsız və əsassız ittiham irəli sürür. Nə ilə bağlıdır bu? İlk növbədə hesab edirəm ki, bu qisas hissidir. Döyüş meydanında məğlub olublar, Qarabağ avanturasında məğlub olublar, haqsız idilər zaten, nahaq başlamışdılar bu savaşa. İndi də məğlub olublar, o məğlubiyyəti həzm eləyə bilmirlər və bizə indi bundan sonra əlavə zərər vurmaq istəyirlər ki, Azərbaycan heç olmasa reputasiyasını itirsin. Yəni o mübahisə elədikləri torpaqları bizdən ala bilməyiblər. Azərbaycan ordusu qalibdir bu savaşda. Amma indi bizdən qisas alıb bizim reputasiyamızı bütün dünyada çorlamağa çalışırlar. Məqsəd budur. Və çox təəssüf ki, Paşinyan da bu prosesdə iştirak eləyir. Mən bu barədə bir yazı da yazmışdım. Çox güman ki, Paşinyan indi belə deyək də öz hakimiyyətini qoruyub saxlamaq üçün rəqiblərinin şüarlarını əllərindən almağa çalışır və həm də Azərbaycan pərəst görünməməyə çalışır. Çünki Paşinyana qarşı çox böyük ədalətsiz bir kampaniya gedir Ermənistanda Rusiyanın dirijor çubuğu ilə, onların birbaşa tezisləri ilə. Paşinyan Azərbaycana, Türkiyəyə güya işləməkdə ittiham olunur, ona satqın deyirlər, ona qarşı çox böyük kampaniyalar gedir. Amma əslində, əlbəttə ki, Paşinyan öz millətinin maraqlarından çıxış elədi. Sonuncu dəfə də düzgün qərar verdi. Həmin bu bir günlük savaşa Ermənistanı salmadı. Əgər Ermənistan bu bir günlük savaşa qoşulsaydı, əlbəttə ki, bizim üçün də çətin olacaqdı, amma Ermənistan üçün daha da ağır olacaqdı nəticələr. Yəni o əslində öz xalqını sevir, öz xalqını Rusiyanın boyunduruğundan xilas etmək üçün, Avroatlantik məkana Ermənistanın qapılarını açmaq üçün bu addımları atır. Amma Ermənistanda ənənəvi olaraq Rusiya mövqeyi də çox güclü olub və Rusiyaya bağlı olan həmin dairələr çox belə deyək, qəddarcasına Paşinyana qarşı yalan kampaniyası aparırlar. Onu satqınçılıqda ittiham edirlər görünür. Bu səbəbdən o da ehtiyac duyur indi Azərbaycana qarşı sərt açıqlamalar versin. Biraz öz-özünü də təkzib eləyir. Bu savaşdan dərhal sonra verdiyi açıqlamada deyirdi ki, Qarabağda erməni əhalinin köçməsi üçün heç bir zərurət yoxdur, onlara həyatına təhlükə yoxdur. İndi başlayıb ki, yox, Azərbaycan etnik təmizləmə həyata keçirdir Qarabağ ərazisində. Yenə də vurğulayaq ki və bunu ona keçək ki, o indi çox ağır vəziyyətdədir, sıxışdırılıb Rusiya tərəfindən, Rusiyanın 5-ci kolonu tərəfindən və yəqin ki, indi Azərbaycana qarşı belə radikal şüarlar səsləndirməklə özünün satqın olmadığını, Azərbaycana işləmədiyini, ermənipərəst olduğunu sübut eləmək istəyir. Görürsünüz, siyasətdə belə hallarda olur. Əslində, əlbəttə ki, bizim heç bir şübhəmiz yoxdur ki, o heç vaxt Azərbaycanın maraqlarını əsas götürməyib, o Ermənistanın maraqlarını əsas götürüb. Amma Ermənistanın gerçək maraqları ilə bizə də sərf edir. Çünki 30 il, 35 il bir-birimizlə savaşıb on minlərlə gənc övladlarımızı bu savaşda qurban vermək bizim gerçək marağımız ola bilməzdi. Bizim hələ ulu babalarımız, bilirsiniz ki, hələ 1905-6-cı illərin savaşları da olmuşdu. Hətta Bakıdakı Mart qırğını da olmuşdu biz Cümhuriyyəti elan eləyəndə. Amma bütün onların üstündən keçib o zaman Qafqaz evi ideyasını irəli sürmüşdülər. Həmin o müstəqil Azərbaycan, müstəqil Gürcüstan və müstəqil Ermənistan yaranında, yəni ruslar yenidən buranı gəlib işğal eləyəndə qədər. Nəyə görə? Çünki o zaman da başa düşürdülər ki, bu balaca bir coğrafiyadır. Bir-birimizlə savaşa-savaşa yox, birlikdə biz Avropaya inteqrasiya eləyə bilərik. Yəni bu mənada əslində Ermənistanın marağına uyğun olan bu savaşdan çıxmaq bizim də marağımız uyğundur ki, biz də savaşdan çıxaq. Bizim nəyimizə lazımdır ki, savaş? Həm də Rusiyaya lazım olan bir savaş hamımız biz atan Qazaqlar da sözünü yaxşı bilirik. Allah Cəfər Cabbarlıya rəhmət eləsin. Demək, çox yığcam şəkildə ifadə eləmişdi bütün bu prosesin kim tərəfindən idarə olunduğunu. İndi ona görə də deməli Paşinyan da bu kampaniyaya qoşulub. Amma kim qoşulur qoşulsun, bu yalan da axı. Bu yalandır, bəli. Azərbaycan hakimiyyətini çox şeydə ittiham eləmək olar.
Azərbaycan hakimiyyəti repressivdir, insanları qanunsuz şərliyib həbs eləyir. Yeri gəlmişəndə bu savaş günlərində də nə qədər adam şərlənib həbs olundu. Azərbaycanın həbsxanaları neçə illərdir ki, siyasi məhbuslarla doludur. Azərbaycanda elə bir hakimiyyət var ki, öz soydaşlarına çox rahatlıqla, vicdan əzabı çəkmədən işgəncə də verir. Hətta bizim qəhrəman hərbçilərimizi tərtər cinayətlərində gördük ki, işgəncə ilə də öldürə bilirlər. Amma bunun hamısını biz azərbaycanlıların, yəni ermənilər özünü azərbaycanlı saymadıqları bir zamanda bizə qarşı eləyib. Ermənilərə qarşı heç eləməyib ki, Azərbaycan hakimiyyəti. Bəli, bizə qarşı çox şey eləyib. Biz şikayət eləyə bilərik. Amma erməni dinc əhaliyə heç nə eləməyib Azərbaycan hakimiyyəti. Ümumiyyətlə, heç kim Azərbaycanda ordusu, müxalifəti, kimsə bir şey deməyib. Əksinə, biz hamımız demişik ki, Azərbaycan qanunlarını tanıyacaqlarsa, konstitusiya əsasında yaşamağa razı olacaqlarsa, buyursunlar, yaşasınlar Qarabağda. O bizi narahat eləmir. Ona görə də, yəni bu iş yalandır və bu yalan ayaq tutsa da yeriyə bilməyəcək. İndiki zamanda, baxın, hər şey çəkilir, videolar ortalıqda, fotolar ortalıqda, indiki zamanda dünyanı aldatmaq mümkün olmayacaq. Özləri deyirlər ki, 80 min nəfərdən artıq adam gedib Qarabağdan. Yaxşı, bu 80 min adam köçəndə hansı xəsarət alıb, hansı həyatını itirib, hansının əlindən maşınını alıb piyada buraxıblar? Nə eləyiblər o adamlara? Heç kim nə etməyib bu adamlara? Özləri könüllü şəkildə hardasa qərar veriblər, panikaya düşüblər, bilmirəm, rəhbərləri bu qərarı veriblər. Hamılıqla Qarabağı tərk edirlər. Onları buradan qovan yoxdur. Ona görə də bu demək etnik təmizləmə ittihamı Azərbaycana yapışmayacaq. Amma onlar bu ittihamı səsləndirməklə regiondakı sülhün qarşısını almış olurlar. Neqativ prosesə təkan vermiş olurlar. Yəni burada indi kim istəmir ki, bu sülh prosesi başa çatsın? Yer gəlmişən hesab eləyirəm ki, Azərbaycan da bu əldə olunmuş hərbi uğurdan sonra bir baş gicəllənmə keçirməməlidir. O uğura görə, müvəffəqiyyətə görə bir baş gicəllənmə keçirmək lazım deyil. Biz o sülh masasından qalxmalı deyilik. O Brüssel sülh prosesi bizim tam maraqlarımıza uyğundur. Yəni qarşılıqlı şəkildə bir-birimizin ərazi bütövlüyünü tanıyacağıq və bu separatizm indi de facto bitir, həm də de jure, hüquqi baxımdan da bitsin artıq. Yəni Azərbaycanın iç işlərinə Ermənistanın müdaxilə etməsi üçün heç bir zəmin qalmasın. Nəyə görə belə bir sülh sazişi olmasın bizim aramızda? Ona görə də bizim və Ermənistanın gerçək marağı Brüssel prosesində masadan qalxmamaq, nəhayət tezliklə bu sülh sazişini imzalamaq olmalıdır. Yəni biz bir-birimizə zərər verərək, o mənim bir gözüm çıxsın, sənin iki gözün çıxsın prinsipi ilə yaşamaqdan nəhayət biz imtina eləməliyik və möhkəm sülhdən hamımız faydalanmalıyıq. Hərə gedib öz bacardığı şəkildə xalqının inkişaf etdirməsi ilə məşğul olsun. Amma həmin bu etnik təmizləmə ittihamının gündəmə gəlməsi bizi bu prosesdən biraz ləngidə bilər. Əslində, Rusiyanın maraqlarına da uyğundur ki, qarşılıqlı nifrət, etnik nifrət regionu tərk eləməsin, qisas hissi yaransın. Çünki biz ciddi şəkildə ittiham olunmağa başlasaq, bu kampaniyanı Ermənistan davam etdirsə, o zaman orada revanşist qüvvələrin güclənməsinə səbəb olacaq. Biz daha ehtiyatlı olacağıq ki, orada revanşizm güclənir, birdən sabah yenidən müharibə partiyası gələr, ona görə də biz də ehtiyatlı olaq, biz də müharibədən əlimiz soyumasın, elə biz də müharibə ovqatında olaq və nəticədə həmin bu etnik nifrət Cənubi Qafqazda sabitliyin, demokratiyanın formalaşmasına əngəl olaraq qala bilər. Ona görə də hesab edirəm ki, Ermənistan tərəfi baş verənləri düzgün analiz eləməlidir. Bəli, məğlub olublar, məğlubiyyəti etiraf eləmək həmişə çətindir, amma başqa çarələr də yoxdur. Bu faktı qəbul eləyib, bu faktla yaşamaq lazımdır. Bəlkə bunun üstünlüklərindən istifadə eləmək lazımdır. Çünki separatizmdə haqsız, əsassız iddialarında məğlub olublar. Ermənistanın milli maraqları baxımından amma əslində qalib olublar. Çünki, bilirsiniz, əslində bu Qarabağ separatizmi təkcə bizi 30-35 ildir inkişafdan saxlamayıb. Həm də Ermənistanı inkişafdan saxlayıb. Görün, Ermənistan bu avanturaya baş vurmasaydı nə qədər inkişaf eləyərdi? Nə vaxtdan onlar azad ölkə olardılar, Rusiyanın himayəsindən qurtulardılar, bizdən fərqli olaraq bəlkə daha tez Avropaya inteqrasiya eləyərdilər. Yəni, əslində Ermənistanın da marağına tamamilə uyğundur ki, bu proses sülh sazişi ilə başa çatsın. Ermənistan Azərbaycanla da, Türkiyə ilə də bütün problemlərini artıq
diplomatik yolla həll eləməlidir. Sərhəddəki bütün mübahisəli məsələlərin hamısı delimitasiya prosesi ilə, demarkasiya prosesi ilə, yəni hüquqi addımlarla, xəritələrlə həll olunmalıdır. Nəhayət region bu avantürist Rusiyadan başqa heç kimə lazım olmayan savaşlardan bitməlidir. Nəhayət Azərbaycan xalqının, elə erməni xalqının da, gənc övladları bu mənasız, yalnız üçüncü qüvvəyə lazım olan bu savaşa görə canlarını gənc yaşlarında qurban verməməlidirlər. Ona görə də indi hamı təmkinli olmalıdır. Azərbaycan tərəfindən də Azərbaycan hakimiyyəti xalqın ovqatını, iradəsini hiss eləməlidir ki, daha qurtarmalıdır bu müharibə söhbətləri. Biz istədiyimizə nail oluruq. Sərhədlərimiz daxilində suverenliyimizi təmin edirik. Sərhədlərimizdən kənar heç bir avanturaya bizim girmək fikrimiz yoxdur. Xalq bu mandatı vermir hökumətə. Bunu biz hiss elətdirməliyik. Eyni zamanda Ermənistanın siyasi elitası da iqtidarı ilə, müxalifəti ilə daha qıymamalıdırlar öz xalqlarına. Bundan sonra da o faciəni yaşatmaq, nəhayət bitirmək lazımdır bu məsələləri və hər iki ölkənin olduqca çoxsaylı problemləri var həll eləməkdən ötürü. Biz nəhayət xalq olaraq digər problemlərimizin hamısının həllinə köklənməliyik. Diqqətimiz ona yönəlməlidir.